Bugün Xaçmazda AgroExpress layihəsinin işə salınması çərçivəsində Ləcət stansiyasında ilk yük qatarının təntənəli yola salma mərasimi baş tutub. Azərbaycandan Rusiya AgroExpress vasitəsilə ilkin mərhələdə meyvə tərəvəz məhsulları göndərilib. Tədbirdə qeyd olunub ki, iki ölkə arasındakı ticarət dövriyyəsi ötən il 12% artaraq 3 milyard dollara çatıb. Bugün işə düşən AgroExpress layihəsi bu göstəricilərin daha da yüksəlməsinə xidmət edəcək. Azərbaycandan Rusiyaya AgroExpress vasitəsilə ilk yük qatarı göndərildi. Rusiyaya AgroExpress vasitəsilə çatdırılan ilk yük meyvə tərəvəz məhsulları, xüsusilə Rusiya bazarında tələbatın yüksək olduğu 1000 tona yaxın təzə Azərbaycan xurması oldu. AgroExpress layihəsi çərçivəsində görüləcək işlər yüklərin, xüsusilə aqrar və sənaye yüklərinin sürətli bir şəkildə Rusiya Federasiyasının müxtəlif ərazilərinə çatdırılması, az xərcin çəkilməsi və az vaxtın sərf olunması təbii ki, bu layihənin tranzit logistika əhəmiyyətini daha da artıracaqdır. Bugün Azərbaycan və Rusiya arasında mövcud olan logistika marşrutlarını şaxələndirmək lazımdır. Burada ilk sırada dəmir yolları dayanır. Ümid edirəm ki, bugün göndərilən yüklər daimi xarakter alacaq. Azərbaycan Prezidenti İlham Əliyev ilə Rusiya Prezidenti Vladimir Putin arasında əlaqələr mövcud olan əməkdaşlığımızın inkişafı üçün stimul rolunu oynayır. Deməliyəm ki, bugün şahidi olduğumuz hadisə Rusiya və Azərbaycan arasında hökumətlərarası komissiyanın iclasında məhsuldar müzakirələrin nəticəsidir. Bildirildi ki, bu layihə sadəcə alternativ deyil, ən sərfəli marşrutlardan biri olacaq. Yaxın zamanlarda daşımaların müntəzəm olaraq həyata keçirilməsi planlaşdırılır. Həmçinin beynəlxalq şimal-cənub nəqliyyat dəhlizinin inkişaf etdirilməsi çərçivəsində yüklərin Rusiyaya daşınması üçün Astara stansiyasının AgroExpress marşrutuna qoşulması ilə bağlı işlər görülür. Ümumilikdə bu layihə ölkələrimizdə yalnız logistika və ticarət sahəsinin deyil, kənd təsərrüfatı müəssisələrinin də inkişafına töhfə verəcək. Cəfər Talıb, Sadət Ayazqızı, Əhməd Məmmədov, ATV Xəbər.